Bugün Şirvan sakini özünü asaraq intihar edib. APA-nın məlumatına görə hadisə səhər saatlarında Şirvan şəhərində qeyd alınıb. İki uşaq atası olan Şirvan sakini 1988-ci il təvəllüdlü Cəlilov Emin Eldəniz oğlu özünü yaşadığı evin həyətindəki çardaqdan asaraq intihar edib. Onun meyti asılmış vəziyyətdə yaxınları tərəfindən aşkar edilib. Araşdırmalar zamanı məlum olub ki, Emin Cəlilov vətən müharibəsində könüllü iştirak edib. İyunun 24-də Qubadlı və Zəngilanın azad olunmasına görə medalları ilə təltif edilib. Allah rəhmət eləsin.